Ötən həftənin ən təlaşlı, nigarançılıq doğuran xəbəri Binə qəsəbəsində yerləşən 218 saylı orta məktəbdə yeniyetmələr arasında baş verən hadisə olub. Belə ki, yayılan xəbərlərə görə məktəbin 9-cu sinif şagirdi 8-ci sinif şagirdinə bıçaqla xəsarət yetirib. Hərçənd məktəb rəhbərliyi bunu təkzib edərək insident zamanı uşaqların zarafatlaşdıqlarını və bu zaman birinin digərinə yüngülvari cızıq atdığını deyib. Amma şəxsi münasibətlər zəminində baş verdiyi deyilən bu hadisə ciddi müzakirələrə səbəb olub. Kimi şagirdlərin bir-birinə belə aqressiv davranışlarının günahını təhsil aldığı məktəbdə, kimi ailəsində, kimi də onları əhatə edən çevrədə görür. Bəs ekspertlər bu haqda nə düşünür? Bununla bağlı News 24 AZ-a danışan psixoloq Ayda Sübhan yeniyetmələrin aqressiyasının səbəbini onların sevgi və qayğıdan məhrum olması ilə əlaqələndirir. Bugünkü gün yeniyetmənin istədiyi ən böyük şey mənfi, müsbət nə yoluna olur olsun diqqət çəkməkdir. Müsbət yolla diqqət çəkmək çox çətin olduğu üçün bəzən bu yeniyetmələr məhz mənfi yola əl atırlar. Valideynlər, övladlarında aqressiya varsa, birinci səbəbi özlərində və ailələrində axtarmalıdırlar. %100 olaraq, əgər bir ailədə problem yoxdursa, tərəflərdə problem yoxdursa, o uşaqların bu şəkildə olması ya çox ciddi pozuntudan bəhs eləyir. Belə bir hallar mümkün ola bilər bəzən. Ailədə heç bir problem yoxdur. Uşaq qarmoniya içində böyüyüb, amma yenə də uşaqda çox aşırı bir nevroz var və yaxud da ki, çox böyük aqressiya var. Bu halda belə burada pedagoji tərəf və nevroloji tərəf, tibbi tərəf nədirsə, üstünə düşüb həll eləmək lazımdır. Mən sizi inandırım ki, əslində ailədə problem yoxdursa, ailə ayıqdırsa, anlaqdırsa, anında da üstünə düşüb bu problemi həll eləyə bilirlər. Yəni, mən bugünkü gün çox da inana bilmirəm ki, yəni bugünkü gün o hadisəni törədən uşaqların özlərində və ailəsində problem olmasın. Nəyə görə? Çünki bugün məktəbə aqressiv gələn uşaq birinci ailədən gəlir. Ailədən sevgi görüb gələn uşaq sevinclə gəlir. Xoş hisslərlə gəlir. Nə qədər də onu pozmağa çalışsalar da, amma onun bir hissəsi pozula bilər. Tam aura o şəkildə dağıla bilməz. Təhsil eksperti Kamran Əsadovsa bu cür insidentlərin son aylarda ciddi şəkildə artdığını deyir. Son bir ay ərzində orta təhsil məktəblərimizdə 3 bıçaqlanma hadisəsi baş verib. Onların biri hətta qız şagirdin bir digərini bıçaqlayıb. Bu ciddi bir faktdır. Bundan başqa şagirdlərin birinin digərinə qarşı ümumi fiziki xəsarət hallarının sayı kifayət qədər artıb. Müəllim-şagird münasibətlərində zorakılıq halları müşahidə etməyə başlayıb və bu tendensiya son bir ay ərzində kəskin şəkildə artır. Bu onu göstərir ki, şagirdlərin psixoloji durumu ilə bağlı bizim ciddi problemlər var. Digər tərəfdən tədris prosesində nəzarət yox həddindədir. Yəni bu günləri bu prosesin baş verməsinin səbəbi şagirdlərin yaş xüsusiyyətlərinə və psixologiyaya uyğun olmayan informasiyanı almaları, məktəbə nəzarət mexanizminin aşağı səviyyədə olmağıdır. Və bu gün müəllimlərin hüquqsuz qalması və onların şagirdlərdən, yuxarı təhsil qurumundan qorxması təhsildə nəzarət mexanizmidir. Digər tərəfdən isə təbii ki, Təhsil Nazirliyi təhsil işlə komitetdə idarə etməməlidir. Onlar mütəmadi olaraq hər hansı bir xəbərdarlıq etmədən çoxsaylı sosial şəbəkələrə və digər internet resurslarına narazılıq olan məktəblərə anonim olaraq yoxlamağa gəlməlidirlər və bu zaman neqativlər yerindəcə həll olmalıdır. Hesab edirəm ki, bu addımlar atılarsa təhsil prosesində mövcud neqativlər ciddi şəkildə azalacaq.